Zaqatalada ağır yol nəqliyyat hadisəsi baş verib. Hadisə akşam saatlerinde Yevlax, Zaqatala, Gürcüstan sərhəd magistral yolunun 117-ci kilometrliyində Zaqatala rayonu ərazisindən keçən hissəsinə baş verib. Zaqatala şəhər sakini 51 yaşlı İtibar Eymunov idarə etdiyi VAZ 21074 markalı minik avtomobili ilə Şəkidən Zaqatala istiqamətində hərəkətdə olarkən magistral yolun buzlu olması səbəbindən idarə etməni itirərək maşına körpüdən aşağı aşırıb. Qəza nəticəsində sürücü İtibar Eymunov yüngül xəsarət alıb. Qəza zamanı avtomobildə sərnişin qismində olan Bakı şəhəri Corat qəsəbə sakini 48 yaşlı Fərhad Xan kişi zərbənin gücündən maşının ön şüşəsindən yerə çırpılaraq müxtəlif dərəcəli ağır bədən xəsarətləri alıb. Fərhad Xan kişi Zaqatala rayon mərkəzi xəstəxanasına aparılarkən yolda ölüb. Qeyd edək ki, avtomobil idarə edən İtibar Eymunov Azərbaycan Respublikası Energetika Nazirliyinin nəzdindəki Dövlət Enerji Nəzarət İdarəsinin Şəki Regional Şöbəsinin rəisi vəzifəsində çalışır. Faktla bağlı Baş Dövlət Yol Polis İdarəsinin İstintaq və Təhqiqat Bölməsində araşdırma aparılır. Cabir Məmmadov, İlkin Akifoğlu, Səslə və Zaqatala.